Salam, əziz dostlar. Hər kəs Böyük Pullar kanalına xoş gördük. Bu gün sizləri pul qazandıran növbəti bir saytla tanış edəcəm. Aşağıda qeyd etdim ki, yerləşdirmişəm əziz dostlar. Həmin göstərdiyim linkdən daxil olanda belə bir səhifə açılacaq. Burada registrasiya var. Sadəcə registrasiyanı tıklayacaqsınız. Çox sadə bir daha sonra buranı tıkladıqdan sonra ya bu sosial şəbəkələrlə vasitəsilə birbaşa qeydiyyatdan keçəcək ya da sizə registrasiya var. Buranı tıklayacaqsınız. Çox sadə bir qeydiyyat formudur. E-mail adresinizi qeyd edəcəksiniz. Daha sonra şifrənizi və yenidən eyni şifrəni bura qeyd edib sizə registrasiya verib qeydiyyatdan keçəcəksiniz. Belə az dedim ki, ya sosial şəbəkələrlə birbaşa daxil olursunuz ya da ki burada dediğim kimi sizə registrasiya var. Oranı tıklayırsınız, qeydiyyatdan keçirsiniz. Qeydiyyatdan keçəndən sonra təbii ki öz akkauntunuza bu kod vurub öz akkauntunuza daxil olursunuz. Necə ki mən bunu artıq etmişəm. Belə onu deyim ki əziz dostlar, əvvəlcədən onu deyim bunu sizə. Bu saytın 100% pul ödəyib ödəmədiyim, yəni mən də bilmirəm. Mənə sadəcə bu saytı məsləhət görüblər. Nisbətən maraqlı gəldi sayt mənə. Sadəcə mən də yoxlama məqsədi ilə bu videonu çəkirəm. Yəni mən bu saytdan istifadə edəcəm. Əgər sonda pulu ödəsə, ödəməsə aşağıda qeyd edəcəm ki, ödəmədi. Yəni müəyyən müddətdən sonra təbii ki. Əgər ödəsə, ödəmək barəsində də video çəkib yerləşdirəcəm. Belə dediyim kimi, qeydiyyatdan keçəndən sonra nə edirik? Burada Naçet Avtomatik Surfing ya bunu tıklayırıq ya da bunu. Eyni sözlər ikisi. Fərqi yoxdur. Bunlardan birini tıklayırıq və tıklayanda növbəti xanada belə deyim də sayt açılır. Gözləyə açılsın. Belə. Gördüyünüz kimi burada vaxt gedir. Onu deyim ki sizə burada heç bir nə bilim rəqəm daxil etmək, nə bilim kapça yerinə yetirmək, nəsə bir robot olmaması təsdiq eləmək belə şeylər yoxdur. Sadəcə qoyduq. Özü gedir. Dediyim kimi surfingdir. Bilmiyorum, bu burada getdikcə biz digər səhifələrdə nəsə bir işlərimiz varsa görə bilərik. Nə bilim deyir. Hətta browseri, nə bilim, Svernut deyib aşağı da ata bilərik. Digər browserlərdən isə işimiz var, onu görə bilərik. Fərqi yoxdur. Əsas odur ki, bu pəncərədə bu açıq olsun və burada gördüyünüz kimi hər 30 saniyə gedir. 30 saniyə tamamında özü avtomatik növbəti sayda keçir. Biz heç nə etmədən. Dediyim kimi, bu səhifənin sadəcə açıq qalsın qıraqda. Biz digər səhifələrdə öz işlərimizlə məşğul olaq. Belə. Həmin müddətdə bu öz-özünə burada səhifələr yenilənir. Yenilənmə müddətində burada belə deyim də saytlar gedir və hər 30 saniyədən bir yenilənir. Nə vaxta kimi yenilənir? Burada göstərə bilərəm sizə. Hal-hazırda balansım 18.92 rubuldur. Upload Swing Surfing və bura tıklayırsınız. Bugün 35 dənə sayt var. Dünən 29 idi, bugün 35-dir. Belə, dedim ki, bəzən artır, bəzən azalır. Ondan sonra əsas səhifəmizə daxil olaq. Belə, gördünüz ki, bugün də artıq 2-3 dənə sayta baxdım və bu gəmdən səhifəni yeniləyək. Gördünüz, səhifəni yenilədim, balansım 19.80 oldu. Belə, yəni bu avtomatik olaraq bu saytlara özü baxacaq. Baxandan sonra da bizim belimizdə balansımıza pullar yüklənir. Sadəcə biz heç nə etmirik. Qeydiyyatdan keçirik. Burada Naçet Surfing var. Ya buranı tıklayırıq ya da buranı. Növbəti xana açılır. Xanada reklamlar gedir. Heç bir şey etmirik. Sadəcə özü avtomatikər 30 saniyə bitdikdən sonra növbəti sayta keçir. Biz də kompüterdə digər işlərimizdə məşğul ola bilərik. Belə, burada pul çıxartmaq üçün nə etmək lazımdır? Yəni, mənə şübhələndirən məsələ orada oldu. Yəni, onu görə sizə əvvəlcə dedim ki, bu saytın pul ödəyib ödəmədiyini mən dəqiq bilmirəm. Araşdırma etdim. Yeni bir saytdir. Yəni, elə çox da bir məlumat tapanmadım. Burada təbii ki, reklam da verə bilərdi, ya istəsəniz. Sadəcə biz buna pul çıxartmaq, pul qazanmaq barədə baxırıq. Onun görə sizə burada pul çıxartmağı deyəcəm. Burada Vivid var. Vivid tıklayırıq. Burada müxtəlif ödəmə sistemləri var. Gördüyünüz kimi Bitcoin var, nə bilim, Advanced Cash falan, Payers falan var. Hər şey var. Burada deyir ki, bizə minimum 500 rubl olanda pulu çıxartmaq olur. Ona görə əziz dostlar, mən onu demək istəyirəm ki, sizə, əgər kim istəsə, mənimlə bir yerdə göstərdiyim linkdən daxil olub qeydiyyatdan keçsin. Siz də baxın, yəni mən də baxım. Əgər kimsə bu saytdan pul çıxardıbsa və yaxud da kimsə 500 rubl yığıb çıxarda bilməyibsə, kommentariyədə mümkünsə o barədə qeyd eləsin. Təbii ki, dedim ki, mən dəqiq bilmirəm bu sayt pul ödəyir, ödəmir. Yəni, özünüz bilərsiniz, yaxsa mən istifadə edəcəm.
Ən azından əmin olum ki, pul ödəyəcək və yaxud da ödəməyəcək. Ödəsə nə yaxşı, ödəməsə də heç nə. Çünki biz sadəcə səhifəni açırıq. Yəqin ki, istifadə etdiyimiz, qazandığımız pulları əgər ödəməsə, mən burada reklam da verə bilərim. Həmin pul. Zakazet reklam var. Bəlkə də bilmirəm. De, hələ ki, görək bu 500 rubl yığılsın. Dediyim kimi, göstərdiyim linkdən daxil olun, qeydiyyatdan keçin. Gəlin səhifəni bir daha yeniləyək. Gördüyünüz kimi burada artıq reklamlar gedir, öz-özünə heç nə etmir. Artıq 21.56 rubl oldu. Dediyim kimi, əziz dostlar, bu müəyyən müddətdən sonra bu Aplus gördüyünüz kimi 35 dənə göstərir, 35 dənə sayt var. Yəni 35 dənə sayt bitdikdən sonra bu yenə gedəcək, amma sizə pul ödəməyəcək. Nəyə görə? Çünki əsas 35 sayt, pul ödəyən saytlara baxandan sonra eyni saytlar təkrarlanır, amma buna görə bizə pul ödəmir. Yəni ki, 35 sayt müəyyən müddətdən sonra gəl belə götürək də, kalkulyator götürək. 35-i vuraq 30 saniyəyə, bu eləyir 1050 saniyə. Onu da böləy 60-a. 17 dəqiqə. Təxminən 18 dəqiqədən sonra nəzərinizdə tutun da başlayandan. Əvvəlcə saytlara baxın ki, saytların miqdarı nə qədər. Ta ki 35 dediyim kimi 35 saat 30 saniyədən 17 tam 15 dəqiqə 18 dəqiqə. Laf 20 dəqiqə olsun. 20 dəqiqə qoyun açıq qalsın. 20 dəqiqədən sonra məsəl üçün dünən 29 idi saytların sayı. Bu o birisi gün 30 olur. Yəni hər gün dəyişir. Belə olsa dediyim kimi daxil olub qeydiyyatdan keçin. Mən də sizinlə bir yerdə yoxlayacağam. Əgər ödəsə, bu arada video çəkib yerləşdirəcəm yenidən. Əgər ödəməsə, aşağıdan yazacağım ki, sayt skamdır və yaxud da ki, videonu tamamilə öz kanalımdan yığışdıracağım. Belə dostlar, videoya baxdığınız üçün bir də hər kəsə təşəkkür edirəm. Kanalımıza da abunə olmağı unutmayaq. Belə, sağ olun.